Salam izleyiciler. Bu videoda şans imtihanını dəstək məqsədilə fizikadan ümumi 50 suallıq sınağın izahını verəcəm. Bu suallara əsasən sinif testinə yığmışam. Ona görə də yəni diqqətli olun. Həm ay 5-i artıq MİQ imtihanıdır. MİQ imtihanına hazırlaşanlar, həm də şans imtihanına hazırlaşanlar diqqətli izləsinlər. İlk sual. Tərpənməz O nöqtəsindən keçən ox ətrafında fırlana bilən çəkisiz lincə F1 bərabər 2 F2 qüvvələri tətbiq olmuşdur. Bu zaman linç. Burada qüvvələrə baxsaq, F1 bərabərdir, 2 F2-dir. Momentlərə baxsam, M1 bərabərdir, F1, D1, M2 bərabərdir, F2, D2-dir. Bu tərəfdə F2-nin qoluna baxsam, deməli 1, 2, 3 və dayağın ortasından götürdüyünə görə belə götürə bilərik, 4 deyək qoluna. Bu tərəfə də baxanda 1, 2. Yəni 4F2 bərabərdir 2F1-ə. Buradan da onsuz da belə bir ifadə alıram ki, F1 bərabərdir 2F2. Momentlər bərabərdir. Momentlər bərabər olduğuna görə linç tərpənməz qalar. Çünki sol tərəfin momenti M2 bərabərdir. F2 vuraq 4'tü. Sağ tərəfin momenti isə M1 bərabərdir. F1 vuraq 4, 2'dir. F1'in qolu 2'dir. Və gətirib F1'in yerinə 2F2 yazsam, yenə sağdakı və soldakı momentlər bərabər olacaq. Momentlər bərabər olduğuna görə linç tarazlıqda qalar. Əgər M1'in momenti böyük olsaydı, sadə əqrəb istiqamətinə dönərdi. Yəni bu tərəfə M2'nin momenti böyük olsaydı, sadə əqrəbinin əksinə. İkinci sual. 4 kilogram kütləli mil ortasından bağlanmış trosun gərilmə qüvvəsi 300 newtondur. Güclərin kütlələrini hesablayın. Deməli, aşağıya doğru çəkir bir dənə MJ, yəni 40 newton. Gərilmə qüvvəsi 300-dürsə, F bərabərdir 300. Onda yazıram ki, MJ üstəgəl MJ üstəgəl 40 bərabərdir 300-ə. Bu MJ-lər asılmış yüklərdir. Buradan 2MJ bərabərdir 260-a, MJ bərabərdir 130, M də bərabərdir 13 kiloqram. Hər yükün kütləsi 13 kiloqrama bərabərdir. Belə suallarda sağda və solda aşağı çəkən qüvvələri toplayanda və ağırlıq qüvvəsini toplayanda ümumi ipin gərilməsini verir. Yəni buradakı MJ, buradakı MJ və ortadakı 40-ı 4 kiloqrama görə yaranan 40 newton toplayanda ümumi MJ-ni verəcək. Üçüncü sual. Euler-Venn diaqramda uyğun bəndlərlə qeyd edilən linzadan D böyüklüyü 2F məsafədə. Yəni cisim 2 qat fokusdan uzaqdadır. Ümumiyyətcə, səpici linzada xəyal hər zaman mövhum olur və düzgün olur. Digərində isə xəyal həqiqidir, toplayıcı linzada və kiçildilmişdir. Bir də deməli, xəyal... Bir də saniyə, bu kiçildilmiş məsələsi hər ikisinə aiddir. Sadəcə burada mövhumi kiçildilmiş, burada isə həqiqi kiçildilmişdir. Xəyal 2 qat fokusdan fokus arasında alınır. Bu da toplayıcı linzada, çünki səpici linzada xəyal hər zaman fokusla linz arasında alınır. Cavab 1, 4, 3, 2, 5-dir. C bəndi. Dördüncü sual. İki rezistor üçün cərəyan şiddətinin gərginlikdən asılı qrafik vermişdir. Onların müqavimətlər nisbətini tapın. Buradan birinci bilirik ki, dövrə hissəsinin ohm qanununa görə I bərabərdir U bölünsün R-dir. Əgər R1-i tapmaq istəsəm, R1 bərabərdir 2 U0 bölünsün 6 I0-dır. Yəni U0 bölünsün 3 I0. Bu nöqtəyə görə tap. R2-ni tapsam, R2 bərabərdir artıq 3 U0 bölünsün 4 I0-dır. Yəni 4'te 3'dür. Və bunların nisbətini R2 bölə R1-i tapsaq, R2 bölünsün R1, R2-nin olduğu kimi yazıram, 3 I0 bölünsün 4 I0 vurulsun. Digərinin tərsinə böləndə, yəni R1-ə böləndə, R1 U0 bölə 3 I0-dır, 3 I0 yuxarıda, U0 da aşağıda. Buradan U0-lar, I0-lar getdi, cavab olur 4'te 9. Yəni 2 tam %25. 2 tam 4'te 1. Beşinci sual.
Bir cins elektrik sahəsində eyni kütləli 3 kürə ipdən asılmışdır və şəkildəki kimi tarazlıqdadır. İplərdə yaranan gərilmə qüvvələrinin modul diaqramını və hər kürəyə uyğun sütunu təyin edin. Birincisi, bu xətlərin müsbətdən başlayıb mənfiyə doğru getdiyini bilirik. Birinci kürəyə baxsaq, birincini aşağıya həm ağırlıq qüvvəsi, həm də küyüyə çəkir. Üzr istəyirəm. Ağırlıq aşağı çəksə də küyüyə yuxarı təlir, çünki müsbət müsbəti təlir. İkinciyə baxsam, ikinci yüksüz olduğuna görə ikinci sadəcə MJ-dir. Üçüncüdə isə mənfidir, müsbət də özünə cəzb edir. Ağırlıq da üçüncü MJ üstə gələn küyüyədir. Ya burada nə görürük? T3 böyükdür T2-dən, o da böyükdür T1-dən. Deməli, ən böyüyü 3-dürsə, 3-ə uyğun olan A-dır. 2 ortadadır, 2-yə uyğun olan C-dir. 1 isə ən kiçikdir, 1-ə uyğun olansa B-dir. Burada məsələ odur ki, aşağıdakı, yəni məsələn müsbətdir, müsbət müsbəti tələdiyinə görə, çünki birinciyə baxsaq, birincini aşağıya doğru ağırlıq çəksə də yuxarıya doğru elektrik itəliyir. Ona görə birincinin gərilməsi az olur. İkinciyə yalnız ağırlıq təsir edir. Üçüncünü isə aşağıya doğru həm ağırlıq, həm də kulon qüvvəsi, yəni küyüyə çəkdiyinə görə üçüncünün gərilməsi daha çoxdur. 6. Mənfi Q sıfır gücünün yaratdığı elektrik sahəsində ABCD traktor üzrə hərəkət etdirilən mənfi yükün yaratdığı elektrik sahəsində müsbət yük ABCD trayektorisi üzrə hərəkət etdirilir. Hansı ifadələr doğrudur? Birincisi, burada A'dan B'ye mənfi müsbətdən uzaqlaşır. Buna təsir edən qüvvə geriyədir. Deməli, bu olur yavaşlayan. Müsbət uzaqlaşır daha doğrusu. C'dən D'ye isə yeyinləşir. Ona görə AB hissəsində sahənin işi mənfidir, doğrudur. Yavaşan hərəkət isə A kiçikdir sıfırdan. BC hissəsində sahə işi müsbətdir, yanlışdır. BC-də iş görülmür. Eyni ilə DA'da da iş görülmür. Eyni çevrənin üstündədir. CD hissəsində sahənin işi mənfidir, yanlışdır. AB hissəsində potensial enerji azalır. Bu da yanlışdır. Əgər iş, deməli burada yavaşlayandırsa, iş mənfidirsə potensial artır. BC hissəsində potensial enerji dəyişmir, bu doğrudur. İş görülmədən önce dəyişmir. CD hissəsində potensial enerji azalır, bu da doğrudur. Çünki C-dən D-yə yeyinləşir. Yeyinləşirsə iş müsbətdir, kinetik artır, potensial azalır. AB hissəsində iş mənfidir, doğrudur, çünki yavaşlayır. İş mənfidirsə potensial artır, kinetik azalır. AB-yə yalnız 1 getdi. Ona görə cavab oldu 1, 5, 6 və eyni çevrənin üzərində də iş görülmür. Eyni çevrənin üzərinə düşən 1 budur. A'dan D'ye bir de BC hissəsidir. 7. Uyğunluğu oxlarla müəyyən edin. Q yük, U gərginlik, S kondensatorun lövhələr arasındakı sahədir. Sabit cərəyan mənbəyinə qoşulmuş kondensator. Sabit cərəyan mənbəyinə qoşulubsa gərginlik heç nədən asılı deyil. Yəni bunu bura uyğunlaşdıra bilərik. Sabit cərəyan mənbəyinə qoşulub açılmış kondensator. Qoşulub dövrdən ayrılıbsa burada da Q heç nədən asılı deyil. İndi əgər U bərabərdir konstantsa, Q-nü tapanda Q bərabərdir CU, bu da bərabərdir epsilon epsilon 0 S U böl D. Yəni baxıram U konust halında sabit gərginliyə qoşulanda burada da Q-dür. Q S-dən düz asılıdır. Ona görə lap belə yaza bilərik. 1-ə A və bu A-dır. B, C, D-dir. 1-ə A və D. İkincidə isə gərginliyin S-dən asılılığına baxsaq, U bərabərdir Q böl C-dir. Bu da verir Q-də bölünsün. Epsilon epsilon 0 S. Baxıram, bu da S-dən tərs asılıdır. Deməli, birinciyə A, D, ikinciyə isə B, C variantları getdi. 8. Burada situasiya sualıdır. Dəyişən cərəyan dövrəsinə rezistor, kondensator və sarğac şəkildəki kimi qoşulmuşdur. Amperimetrin göstərişi 2 amperdir. Yığılmış dövrənin sxemini seçin. Birinci, əlbəttə ki, dəyişən cərəyan mənbəyi ilə başlayacağın. Dəyişən cərəyan mənbəyi bunu yuxarıda və yaxud aşağıda seçməyin heç bir mənası yoxdur. Belə bir mənbədir. Bu mənbədən sonra deməli baxırıq ki, 1 ampermetr rezistor
Daha sonra atar. Kondensatör. Ve sarkat. Dövre bu şekilde. Kondensatörün yanında C, sargacın yanında L yazabiliriz. Dövren hansı elementinde istilim miktarı ayrılır? Ümumiyyətcə burada 3 tane mukavemet var. Bu mukavemet R, XC ve XL'dir. Yazırıq ki, dövrede yalnız R'den istiliği ayrılır. Başkalarına istilik miqdarı ayrılmaz. Həmin elementin müqaməti 40 ohm olarsa 4 saniyə müddətində ondan ayrılan istilik miqdarını tapın. Q bərabərdir. I kvadratı RT-dir. Burada ampermetrin göstərişi 2 amper olduğuna görə belə normal bunu istifadə edəcəyin. 2-nin kvadratı 4 vurulsun 40 vurulsun 4'tür. Buradan cavab 640 oldu. Dövrənin bir de burada ayrıca qururam. Çünki belə sualın düşmə ihtimalı çoxdur. Deməli bir cərəyan mənbəyidir, dəyişən cərəyan mənbəyidir. Daha sonra ampermetrdir. Daha sonra kondensator, yəni XC, sarğac. XL, ortada açar və rezistor. Fotoeffekt zamanı düşen ışığın dalga uzunluğu fotoeffektin kırmızı sarına uygun dalga uzunluğundan 3 defa küçüktü. Yani lambda beraberdi. Lambda max bölünsün 3'tü. Bize deyir ki fotonun enerjisi çıkış nispetini hesaplayın. Yani E foton bölünsün A çıkış. E fotonun yerine yazarız HC bölünsün lambda. A çıkışın yerine yazarız HC bölünsün lambda maksimal. Buradan HC'ler ihtisarcıdır. Alınır lambda maksimal bölünsün lambda. Bu da verecek 3. Eğer ışığın dalga uzunluğu kırmızı sarıda uygun dalga uzunluğundan 3 defa küçüktüysə, demeli fotonun enerjisi de çıkış yerinden 3 defa büyük olacak. Çünkü dalga uzunluğundan ters aslıdır. E foton bölünsün A çıkışı tapırdım. E fotonun yerine yazdım HC bölü lambda. A çıkışın yerine ise HC bölünsün lambda maksimal. Və böləndə də nisbətə görə bu şəkildə oldu. 12. Fotoeffekt zamanı doyma cərəyan şiddəti düşən işığın intensivindən asılıdır, düz mütənasib asılıdır. Bu da fotoeffektin qanunlarından biridir. Çünki doyma cərəyan şiddəti I doyma bərabərdir NY-dir. Nə qədər çox foton düşərsə, şiddət də o qədər çox olar. 13. Difraksi qəfəsində düşən monoxromatik işığın tezliyini artırdıqda hansı ifadələr doğrudur? Difraksi qəfəsində D sinüs fi bərabərdir K lambdadır. Buradan D sinüs fi bərabərdir. K'nı yerində yazıb lambdanın yerinə S bölü nü yazaram. Çünki S bərabərdir lambda nü. Burada maksimal tərtib azalar. Burada maksimal tərtib dediyimiz K maksdır. K maksı tapanda D nü bölünsün C'dir. Baxıram ki, nüdən düz asılıdır. Əgər tezliyi artırsaq, maksimal tərtib azalar yanlışdır. Bircə saniyə. Artırdıqda artar. Bu doğrudur. Azalar. Bu yanlışdır. Dəyişməz. Bu da yanlışdır. Qəfəs sabiti artar. Bu yanlışdır. Qəfəs sabiti dəyişməz. Ümumiyyətcə, qəfəs sabiti dediyimiz difraks qəfəsin periodudur. L böl N. Bu qəfəs üçün sabitdir. Yəni, dəyişə bilən bir şey deyil. Sadəcə, K-max-ı tapanda gördük ki, K-max nüdən düz asılıdır. Tezliyi artırsa K-max da artır. Ümumiyyətcə bu suallar çox önəmlidir. Yenə deyirəm, burada desinisi bərabərdir K lambda bir dənə lambdanın yerinə C bölü nü yazdım. Və max dediyinə görə sinüs fiini bir götürdüm. D bərabərdir K-max vurulsun C bölü nü. Buradan da nü'nü tapanda, daha doğrusu K'nı tapanda D nü bölünsün C olur. 14. Hansı ifadə xüsusi ərmək istiliyinin vahidinə uyğundur? Xüsusi ərmək istiliyi lambda bərabərdir. Q bölünsün M'dir. Vahidi joule böl kilogramdır. Tam atsaq joule'un yerine kilogram vurulsun metr kvadratı böl saniye kvadratı. Kilogram da burada. Kilogramlar gedir, kalır. Metr kvadratı bölünsün saniye kvadratı.
15. Hansı halda enerji udulur? Su donursa enerji ayrılır. Kristallaşmada enerji ayrılır. Kondensasiya edilir de yine enerji ayrılır. Buz eriyir, enerji udulur. Spirt yanır, enerji udulur. Su buharlanır, enerji udulur. Su er buz eriyerken udulan enerji lambda m'di. Spirt yanarken ayrılan enerji Q m'di. Su buharlanarken udulan enerji L m'di. Deməli, özür istəyirəm. Burada yanır da dedim, ayrılır. Udulur, uy ayrılır. Burada da ayrılan enerji de Q m'di. Yanma reaksiyası ümumiyyətcə eksotermikdə enerji ayrılır. Buz eriyərkən enerji udulur, bir də su buxarlanarkən enerji udulur. Yəni enerji udur ki, bunu edə bilir. Cavab 2 və 3-dür. A variantı. 16. Bərabər kütləli, buna diqqət edin, emlər eynidir. Mayenin temperaturunun qızdırılma zamanı asılı qrafikinə, zamanın asılı qrafikinə verilmişdir. Hansı mayenin xüsusi buxarlanma istiliyi ən kiçikdir? Xüsusi buxarlanma istiliyi L bərabərdir, Q bölünsün M'dir. Yəni hansı daha gec olubsa onun L-i böyük olur. Burada L-lərdən ən böyüyü baxırıq ki 3-dür. Yəni L 3 böyükdür. L 4-dən o da böyükdür. L 2-dən o da böyükdür. L 1-dən. Ən tez buxarlanma hissəsi ən qısa olan 1 olduğuna görə L-i ən kiçik olan da 1-dir. Belə sualında düşmə ihtimalı çoxdur. Məsələn, bunların C-lərini müqayisə eləyəcək olsaydı, xüsusi İstilik tutumların C-ləri artıq bu hissəyə görə müqayisə edərdi. Hansı daha gec qızarsa onun C-si böyükdür. Yəni eyni müddətdə temperaturu daha çox artan bir olduğuna görə C1 də kiçikdir C2-dən, kiçikdir C3-dən, o da kiçikdir C4-dən. C-si ən böyük olan 4. Amma L-lərə, yəni xüsusi buxarlanmaya baxanda sabit hissəyə baxırıq. Çünki buxarlanarkən temperatur sabit qalır. Sabit hissəsi də ən uzun olan 3-dür. Ona görə 3 ən böyükdür. Ən qısa olan 1 olduğuna görə 1 ən kiçikdir. 17. Dördəki A çarını qapadıqda hansı lampa çözərər? Yəni yanar. Burada metal çubuq var. Metalın yanındakı lampa dəqiq yanacaq. Dielektrik elektrik cərəyanı keçirməz. Bu yanmaz. Və P-nin keçidinə baxırıq. P-ni müsbətə, N-i mənfiyə qoşanda da cərəyan keçir. K da yanar. K və M yanacaq. L isə yanmaz. Çünki dielektrik cərəyan keçirmir. 18. Alüminium naqilin müqavimətinin temperaturdan asılı qrafiki verilmişdir. Müqavimətin qrafiki A nöqtəsinə uyğun qiymətini hesablayın. Müqavimətin düsturunu yazsaq, R bərabərdir. R0 vurulsun, 1 plus alfa T'dir. 0 Selsiyusda müqavimətə baxıram. 200, mö tərzənin içində də 1 üstəgəl alfa 0 tam, daha doğrusu 3,8 vuraq. 10 üstü mənfi 3. Temperatur dəyişməsi isə A nöqtəsinə 100'dür. Buradan deməli 100'ü 10 üstü mənfi 0, 10 üstü mənfi 2. Bu verir 0 tam 138. Yəni 200 vurulsun 1 tam 138. Bunu da 138 vurulsun 2 kimi yaza bilərik. Yəni cavab 276. B bəndi. 19. Təsirə əsasən yarımkeçici diod üçün doğru ifadələri müəyyən edin. Öncə yük daşıyıcıların sayına baxırıq. Burada baxıram ki, müsbətlərin sayı 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə müsbət, 1, 2, 3 dənə mənfi var. Deməli, bu hansı tip keçiricidir? Bu P tipdir. Digərinə baxsam, mənfilər 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 mənfi 3 müsbət var. Bu isə N tipdir. Baxın, N-i müsbətə, P-ni mənfiyə qoşub və keçiricilikdə iştirak edən azdır. Yəni, keçiricilikdə iştirak edənlər, məsələn, burada keçiricilikdə iştirak edən 1, 2, 3 dənədir. Burada da cəmi 3 dənəsi iştirak edir. Qeyri-əsas yük daşıyıcıları. Ona görə də nə deyirik? Birinci, tərs qoşulmuşdur. K, N tipdir, yanlışdır. K-nın P tip olduğunu gördük, çünki müsbətlər daha çoxdur. L, N tip keçiricidir, bu doğrudur. K hissəsində əsas yük daşıyıcı sərbəst elektronlardır. Yanlışdır. Çünki K-ya baxsaq, əsas olanlar müsbətlərdir. L-də əsas yük daşıyıcı sərbəst elektronlardır. Bu doğrudur. Cavab 2, 4 və 6. E bəndi. Qəbula düşə biləcək sual sayıdır. Ümumiyyətcə, P tipdə bilirik ki, deşiklərin sayı, yəni müsbətlər mənfilərdən çoxdur. N tipdə isə mənfilər müsbətdən çoxdur. 20.
Güçləri mənfi 4 üçü və müsbət 2 üçü olan eyni ölçülü iki kürə mərkəzlər arasındakı məsafə R-dir. Kürələr bir-birinə toxundurub yenə R məsafəsinə yerləşdirdikdə onlar arasındakı kulon qüvvəsinin qiyməti və istiqaməti necə dəyişir? Öncə başlanğıcda kulon qüvvəsini tapsaq F1 bərabərdir, yəni F bərabərdir deyək. K vurulsun. 2 kü vurulsun, 4 kü bölünsün R kvadratı. 2 dəfə 4'üm 8, K vurulsun 8, Q kvadrat bölü R kvadratı. Eyni radiuslu kürələrdir. Bunları bir-birinə toxunduranda yüklər toplanıb 2-yə bölünür. Yəni, müsbət 2 Q üstə gəl, mənfi 4 Q bölünsün 2, bu da verir mənfi Q. Toxundurandan sonra bu da mənfi Q olur, bu da mənfi Q. Və F2-ni tapsaq, toxundurandan sonra çağlı F2 bərabərdir. K vurulsun, Q kvadratı bölü R kvadratı olur. Və istiqamət dəyişər. Çünki ikisi də mənfi olduğuna görə artıq bunlar bir-birlərin itələyəcəklər. İstiqamət əksinə dəyişər, qiymət də 8 dəfə azalar, cavab D bəndidir. Başlanğıcda 2-ni 4-ə vurduq 8-dir, sonra 1-i 1-ə vurduq 1 eləyir. 1 niyə oldu? Mənfi 4-ün üstə müsbət 2 gələndə eləyir mənfi 2, 2-yə böləndə mənfi 1, mənfi 1. Başlanğıclarda yüklərə baxsaq, biri müsbət, biri mənfidir, bir-birini cəzb edirdi. Sonra ikisi də mənfi olduğuna görə bir-birini itəlir. Ona görə həm qüvvənin qiyməti azalır, həm də ki, deməli, müsbət həm də qiyməti, həm qiyməti azalır, həm də istiqaməti dəyişir. 21. Verilmiş kütləli ideal qazın həcminin temperaturdan asılı kriyoqramı qazın halının dəyişməsinə uyğun proses verilmişdir. Hansı prosesdə qazın xarici qüvvələr üzərində gördüyü iş ən böyükdür? İşin düsturun yazanda A' bərabərdir P delta V'dir. Burada delta V'lər eynidir hamısında. Qırıq-qırıq xətlərlə verib. Mendeleev Klaperon'dan bilirik ki, PV bərabərdir, nü RT'dir. P'ni tapanda nü RT bölünsün V. Yəni T'ye yaxın olanın P'si daha böyükdür. P'si daha böyük olanın gördüyü iş də daha böyük olacaq. Ona görə ən böyük iş D, D1'də görünür. Çünki burada P daha çoxdur. T'ye yaxın olduğuna görə. Yəni buna 1, buna 2, 3, 4 desəm ən böyük P1'dir. 22. Serbest düşen cismin potensial enerji zamanla asılı qrafik vermişdir. Bu cismin kütləsini hesablayın. Baxırıq, başlanğıcda 40'dır. Yəni E tam bərabərdir. 40'cı oldu. Və 2 saniyə yerə çatıbsa, buradan T bərabərdir. Kök altta 2H bölü J'dir. Buradan H'ı tapsam, JT kvadratı bölü 2. 10 vurulsun. 4 bölünsün 2. 2'nin kvadratı idi. Bu da verir 20 metr. Ve getirip E tam beraberdi. M, J, H yazsam. Buradan M'i tapsam. 40 bölünsün. 20 vura 10. Yani 200. 20'de 4. 5'te 1. Cevap 0, onda 2 kilogram. Ya da 200 gram. Cevap gramlandı. Daha sonra çox vacib suallardan biri OX oxu boyunca hərəkət edən eyni kütləli iki cisim hərəkət tənlikləri verilmişdir. Burada bir OX oxu çəkirəm. Müsbət tərəfdədir. Ona görə buranı 0. Deməli, birincisi 10-dan başlayır, 3 ilə gedir 10 nöqtəsindən. V1 bərabərdir 3. İkincisi 20-dən başlayır, 2 ilə əksinə gəlir. Toqquşmadan sonraki sürət tapanda V bərabərdir M1 V1, yəni 3M çıxılsın 2M bölünsün 2M'dir. M1 üstə gəl M2'dir. Buradan M bölünsün 2M cavab 0, onda 5. Toqquşurlar bunlar qeyri-elastik. Toqquşandan sonra ikisi bir yerdə X oxu istiqamətində 0, onda 5 sürəti ilə hərəkət edirlər. Yəni əks olanda sürətin tapılma düsturu bu şəkildədir. V bərabərdir M1 V1 çıxılsın M2 V2 bölünsün M1 üstə gəl M2'dir. Hansının modulu böyükdürsə, hansının impulsu böyükdürsə, o digərini vurub özü ilə aparır. Və sürəti böyük olan birinci olduğuna görə o da digərini vurur özü ilə aparır. Kütlələr eyni olduğuna görə mən məxrəcdə sadəcə 2M yazdım. 24. Verilmiş radiuslu R bərabərdir konstantdır. Çevrəc hərəkətdə cismin kinetik enerjisinin tezlikdən asılı qrafiqi. Radius sabitdirsə, kinetik bərabərdir M V kvadratı bölünsün 2'dir. M'i yerində saxlayıram.
Ve beraberdi omega R ya da chi pi n R olduğunu nezara alsam n vurulsun 4 pi kvadratı n kvadratı r kvadratı bölü 2. Bakıram ki çin etkenerji tezlikten kvadratik aslında. Bu da kabula düşebilir. 25. Yayı x kadar dartmak için a işi görmek talep olunur. Bu yayı daha x kadar dartmak için ne kadar iş görür? Önce yazarız a beraberdi kx kvadratı bölü 2. Ama ikinci halda artık a2 beraberdi. x1 beraberdi x. x2 beraberdi 2x'ti. Ona göre k bölünsün 2. x2'nin kvadratı çıxaq x1'in kvadratı. K bölü 2 yerinde kalır. x2'nin yerine 2x kvadratı 4x kvadratı çıxılsın x kvadratı. Cevap olur. K 3kx kvadratı bölü 2. Eğer kx kvadratı bölü 2 a'dırsa bu da olacak 3a. 3 defa çok iş görmek lazımdır. Çünkü daha x kadar dartmak deyende önce başlangıçtaki x'i nezara alırız. Bir de üstünde de bir tane x. 26. PV diyagramında doymuş buharın 3 halı gösterilmiştir. Burada tezikleri müqayisə edəndə baxırıq ki P1 bərabərdir P2 ve böyükdür P3'dür. Eyni qaydanı temperatur için deyə bilərik. Çünkü tezik temperaturdan asılı doymuş buxar için. Ona göre 1 içinin temperaturu eynidir, doğrudur. 2 ve 3'ün temperaturu eynidir, yanlıştı. 2 nöqtəsinin temperaturu 3'ün temperaturundan kiçikdir, yanlıştı. 1'in temperaturu 3'ün temperaturundan böyükdür, doğrudur. 1 ve 2 3'ten büyüktür. Cevap 1, 4. 27. Sabit cereyan mənbəyinə qoşulmuş müstəvi kondensatorun lövhələr arasında daxil olan zərəciklərin trayektoriyasına uyğunluğu müəyyən edin. Bir trayektoriyası. Bura baxıram ki, bura müsbət olacaq. Bura mənfi. Üzr istəyirəm. Deməli, yuxarı müsbət, aşağı mənfidir. Müsbətə tərəf dönənlər mənfi olacaq, yəni Q1 mənfidir. Mənfi olanlar nədir? Bir elektron. İkinci yüksüzdür. İkinciyə neytron və qamma zərrəciklər, o da yüksüzdür. Üçüncü isə müsbətdir, çünki mənfiyə tərəf gedib. Müsbətə isə proton və alfa zərrəcikdir. Birə B, ikiyə C-yi, üçə isə A və D variantları. 28. Yer səthi yaxınlığında qravitasiyasının intensivliyi 10'dur. Kütləsi və radiusu yerin kütləsi və radiusundan 2 dəfə böyük olan planetdən 0,5 metr olan həmin riyazi rəqqasının rəqsləri baş verir. Deməli, bir də oxuyuram. Yer səthi yaxınlığında qravitasiyası intensivliyi 10, kütləsi və radiusu yerin kütləsi və radiusundan 2 dəfə böyük olan X planetində uzunluğu 0,5 metr olan riyazi rəqqasının rəqsi baş verir. X planetində J nəyə bərabərdir? Yəni qravitasiyası intensivliyi J-nin düsturunu yazsaq J bərabərdir J-in bölünsün R kvadratıdır. Yer üçün yazanda J yer bərabərdir J M yer bölək R yerin kvadratı bu bərabərdir 10. Planetin kütləsi və radiusu 2 dəfə böyük olduğuna görə J planet bərabərdir J yerində M planet bölünsün R planetin kvadratı. J burada M planetin yerine 2M yer, bura isə 4R yerin kvadratı. Buradan ne alırıq? J M yer bölü 2R yerin kvadratı. Yani 10 bölü 2, 5. Bu planetin J'si 5 metre bölünsün saniye kvadratıdır. 29. X planetin səthi yaxınlığında həmin riyazi rəqqasının periodunu hesablayın. Riyazi rəqqasının periyod düsturu 2 pi kök altta L bölünsün J'dir. Kəmiyyətləri yerinə yazsam 6 vurulsun kök altta L'in yerinə 0,5 5, J'nin yerinə isə 5'dir. Burada deməli 0,5'i 5'e böləndə bu verir. Onda bir. Buradan da kök çıxmayacaq. Bir de saniye baxım. Kütləsi var. Radius 2 dəfə böyüksə buradan 2'ye vurup 4'e böldük. 2 dəfə azaldı. 5 oldu. Yəqin ki rəqəm olaraq müəyyən bir şeyler verəcək. Çünki burada 0,5'i 5'e böləndə 0,1 verəcək. 0,1'dən də kök alsaq
tam kök alınmır. Sadəcə təqribən kök alanda 0,31-dir. Bunu da vursaq 6-ya təqribən 1,89 olacaq. Uzunluğu 1 metr olan riyazi rəqqas X planetin səthindən bu təcillə şaqıl yuxarı qaldırdıqda onun periodu nə qədər olar? Artıq riyazi rəqqası T bərabərdir 2 pi kök altda L bölünsün J üstə gəl A yazırıq. Yəni 6 vurulsun kök altda. L-in yerinə 1, J üstə gəl A isə 15-dir. Yenə də 15 yox. Yox, burada deməli 10 götürəcəyik. Çünki bu planetin J-si 5-dir. Yerdəkindən 2 dəfə azdır. Yenə 6 vurulsun. Kök altında 0,10'da 1. Yani biraz əslində sualları yoxlamadan götürmüşdüm. Məsələn bu tip suallar düşməz. Çünki dəqiq cavabları yoxdur. Baxmayaraq ki, sinif testində verilib belə suallar. Çatdıq indi sondakı fərqli suallara. Bunları 7 ilə falan işarə, 7 falandır. Yəni başqa rəqəm qoymamışam. Amma sadəcə siz, məsələn, bu birinci 7 deyə bilərsiniz. Deyək ki, sualda qarışdırsanız, nəsə soruşmaq istəsəz. İlk sual. Elektrik dövrəsində A3 ampermetrin göstərişi 8 amperdir. A1 2 amperdirsə, A2 ampermetrin göstərişi və R2-ni hesablayın. Birincisi və R1-də 15-dir. Birincisi bir şeyi bilməliyik ki, burada A3 bərabərdir. A1 üstəgəl A2-dir. Yəni buradakı cərəyan şiddəti, bura daxil olan A3, bu qoldakı A1 və A2-nin cəminə bərabərdir. Bu ifadədən mən A2-ni tapsam, A3 çıxılsın A1. A3-ə baxsaq 8-dir, A1 2-dir, cavab olur 6 amper. Və bilirik ki, cərəyan şiddəti müqamətlə tərs mütənasibdir. Ona görə R1 bölünsün R2 bərabərdir. A2 bölünsün A1-ə. Kəmiyyətləri yerinə qoysam, R1-in yerinə 15, R2-ni yerində saxlayıram. A2-nin yerinə 6, A1-in yerinə 2. Cavab oldu 3. Buradan da alıram, R2 bərabərdir 5,10. Deməli, A2 6 amperdir, R2 5,10'dur. Prinsip belədir. A1 2 amperdirsə, müqaməti 15'dir. Bu 5 olduğuna görə müqamət 3 dəfə azsa, şiddət 3 dəfə çox olur. 2-ni 3-ə vururuq 6. 6 ilə də 2-ni toplayanda 8 verir. 7. Eyni maddədən olan metal çubukların müəyyən zaman müddətində ayrılan istilik miqdarların, deməli, ayrılan istilik miqdarların müqayisə edin. Birincisi burada nəyə baxacağın? Bunlar bir-birinə paralel qoşulub. Paralel qoşulduğuna görə Q-nü bu düsturdan tapmalıyıq. U kvadrat bölə yer vurulsun T. Yəni Q2 bölünsün Q1 bərabərdir. R1 bölünsün R2'dir. Ayrılan istilik miqdarı müqamətdən tərs asılıdır. R-in düsturunu yazsam R bərabərdir. Rho L bölünsün S'dir. Bura R1'dirsə R1 bərabərdir. Rho vurulsun L bölə 3S. R2 bərabərdir. Rho vurulsun 2L bölünsün S. Bu ifadədə yerinə qoysam. R1'in yerinə Rho L böl 3S. R2'nin yerinə isə Rho 2L böl S. Eyni maddə olduğuna görə Rho'lar eynidir. Rho'lar ixtisarcı edir. L bölünsün 3S'i vururam. S bölünsün 2L'e. Bunlar da ixtisarcı etdi. S dərc etdi. Cavab olur 6'da 1. Q2 bölünsün Q1 bərabərdir 6'da 1'e. Yenə qeyd edirəm. Paralel olduğuna görə U'lar bərabərdir. U'lar bərabər olduğuna görə U kvadrat bölə yer T ilə gedirik. Yəni ayrılan istilik miqdarı müqamətdən tərs asılıdır. İkincinin müqaməti birincidən 6 dəfə çox olduğuna görə ayrılan istilik miqdarı 6 dəfə az olacaq. Daha bir situasiya sualı. Şəkildə induksiyası 40 milli Tesla olan bir cins maqnit sahəsində yerləşmiş X işarəli yüklü lövhələr arasında sürəti bu qədər olan
Müsbət üçlü iyon trayektoriyası göstərilmişdir. Yəni müsbət üçlü iyon aşağıya doğru meyllənir. İyona elektrik vasitəsi tərəfindən təsir edən qüvvələrin istiqamətini müəyyən edin, cavabınızı əsaslandırın. Deməli, elektrik sahəsi aşağıya doğru çəkir. Çünki mənfi müsbəti cəzb edir. Lorentz qüvvəsi sol əl qaydasına görə yuxarı yönəlir. Burada qeyd edə bilərsiniz ki, induksiya bizdən şəkildədir. Əlimizin üstün şəkildə tərəf tuturuq. Dörd barmağı V istiqamətində tutanda baş barmaq düşür yuxarı. F Lorentz yuxarı, F Coulomb isə aşağıdır. 9. Hansı şərtə görə ionun trayektoriyası düz xəttdə olar? Əgər F Lorentz bərabərdir F kulon olarsa, yəni əvəzləyici qüvvə sıfır olarsa, ya da zərrəciyə təsir aşağı çəkən qüvvə yuxarı çəkən qüvvəyə bərabər olarsa, trayektoriya düz xətt olar. 10-cu sual. İonun trayektoriyası düz xətt olduğu halda kondensatorun daxilində elektrik səsinin intensivliyinin modulunu hesablayın. Düz xətt olanda yazırıq ki, Q-yə bərabərdir. Q V B-yə. Buradan Q-ləri ixtisara aparanda Y bərabərdir V B. Yəni Lorentz-dən kulonu bərabərləşdirdim. V-nin yerinə 5 vuraq 10 üstü 6, B-nin yerinə isə 40 millitesla, yəni 40 vuraq 10 üstü mənfi 3. Buradan 10 üstü 3 qaldı. 5-i 40-a vuranda cavab olur 200, daha doğrusu, 200 kilo volt bölünsün metr. Ya da 2 vuraq 10 üstü 5 volt bölünsün metr. Beşinci sual. Birinci manqit sayəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə cərəyanlı çərçivə yerləşdirilmişdir. Çərçivənin 1, 2, 3, 4 nöqtələrinə yekun manqit induksiyası modulu arasında hansı münasibət doğrudur? Birinci, burada xarici manqit sayəsində baxırıq, sağ tərəfə yönəlib və cərəyana baxsaq, cərəyan bizdən şəkildədir, yəni saat əqrəbi istiqamətində induksiya axır. Bir nöqtəsində buna B1 deyəcəm, ya da ki, B sağ tərəfədir. İki nöqtəsində B-si bu şəkildədir, yəni aşağıdır deyə bilərik. Üç nöqtəsində soladır, dörd nöqtəsində də belədir. Və burada müqayisə eləyəndə ən böyüyü B1-dir. B1 ən böyükdür. Sonra B2 ilə B4 təqribən bir-birinə bərabərdir. Və onlar da böyükdür B3-dən. Xarici sahə ilə eyni istiqamətdə olan ən böyük olur, çünki eyni olanda toplanır. Əksi olanda isə ən kiçik olur, əksi olanda çıxılır. Digərləri tam 90 dərəcə olsa kök altda kvadratlar cəmi ilə tapardıq. 7. Hər birinin tutumu 6 mikrofarad olan 3 kondensatorun müxtəlif formada birləşdirilmişdir. Röyökün tutumu hesablayın. Deməli, bura 6, 6 və 6 yazsaq, 6 ilə 6 ardıcıldır. Bu hissədə ardıcıl da bizə C böl N ilə 3 oldu. 3 ilə 6 paraleldir. Cavab olur 9. 9 mikrofarad. Yəni sadəcə 6 ilə 3-ü topladım. Digərində isə C ardıcıl bərabərdir C böl N-dir. Yəni 6-nı 3-ə bölürəm. 2 mikrofarad. Digərində C paralel bərabərdir C vur N-dir. 6-nı 3-ə vururam. 18 mikrofarad. Burada isə 6, 6 və 6-dır. 6 ilə 6 ardıcıldır, paraleldir, bizə verir 12. 12 ilə 6 paralel ardıcıl olanda C ardıcıl bərabərdir. 6 vuraq 12 bölək 6 üstə gəl 12, yəni 18. İxtisar eləsəm 3, bu da olur 4 mikrofarad. 4 halı da ayrıca hesabladım. 14. Fotoelementi 1,8 vuraq 10 üstü mənfi 7 metr dalga uzunluğu işıqla şüalandırdıqda yaranan fotocərəyan şiddətinin anod ilə katod arasında gərginlikdən asılı qrafiğine görə çıxış işini hesablayın. A çıxışı tapanda A çıxış bərabərdir E foton çıxılsın yekinetikdir. Dalga uzunluğu verdiyinə görə E fotonu yerinə yazıram. HC bölünsün lambda çıxılsın kinetiki də EU ilə yazacağım. Çünki gərginlik məlumdur 2-dir.
Kemetleri yerine yazsam, H'ın yerine 6,6 vurak 10 üstü mənfi 34. S'nin yerine 3 vurak 10 üstü 8 ve lambda ise 1 onda 8 vurulsun 10 üstü mənfi 7. Çıxılsın EU. E'nin yerine 2, U'nun ise yerine 1 tam onda 6 vurak 10 üstü mənfi 19. Yani çıxışını tapmaq için kinetik enerjiden, daha doğrusu foton enerjisinden kinetik enerjisini çıxdım. Burada birinci hissedə 10 üstüləri həll edə bilərik. Mənfi 7 yuxarı qalxır, 8 ilə toplanır. Bu eləyir 15. Müsbət 15. 34-dən 15 çıxanda mənfi 19 qalacaq. Deməli 6,6-nı vururuq 3-ə və sonra bu 19,8 edir. Bunu da bölürük 1 tam onda 8-ə. Bu verir 11. 11 vurulsun 10 üstü mənfi 19 çıxılsın. 3 tam onda 2 vuraq 10 üstü mənfi 19. Buradan da 3 tam onda 2'sini çıxanda cevap 7 onda 8 vurulsun 10 üstü mənfi 19. B bəndi. Yəni çıxışını tapmaq üçün fotonun enerjisindən kinetik enerjisini çıxdıq. Fotonun enerjisinin lambda olduğuna göre HC bölü lambda ilə götürdüm. Kinetiki isə E-U'yla. 8. Birleşmiş qabın bir qolunda spirt, digər qolunda isə su vardır. Spirt sütununun hündürlüyü 30 santimetrdir. Bu hündürlüklər fərqini tapın. Birinci birleşmiş qablarda bilirik ki, hündürlüklə sıxlıq tərs mütənasibdir. Rho 1 bölək Rho 2 bərabərdir. H2 bölək H1'dir. Yəni, 1000 bölünsün 800 bərabərdir. 30 bölünsün x'dir. Suyun hündürlüyünü tapıram. Buradan x'i tapanda 800 vurulsun 30 bölünsün 1000. Cavab olur 24. Hündürlükler farkını tapanda 30 çıxılsın 24. Cevap 6 santimetre. 9. Şekilde təsir edilmiş təcrübəsindən K tərəzisinin göstərişi nə qədər olar? K tərəzisinə baxsaq, burada ümumiyyətcə baxırıq ki, cismin çəkisi 50 Nm'dur, çəkisi 30 Nm olub. Mayedeki çəkini tapanda P maye bərabərdir. Mc çıxılsın F arxım etdi. Buradan F arxım et tapanda 50 çıxılsın 30 cavab olur 20 Newton. Cismin sıxışdırıb çıxartdığı mayenin çəkisi ona təsir edən Arximed qüvvəsinə bərabərdir. Ona görə də P maye bərabərdir. M maye vurulsun J. Bu bərabərdir 20'dir. Tərəzin göstərişi deyir. Mayenin kütləsini tapsaq 20'ni 10'a bölürük. Cavab 2 kilogram. Yenə qeyd edirəm, cismi sıxışdırıb çıxartdığı mayenin çəkisi ona təsir edən Arximedə bərabərdir. Sıxışdırıb çıxartdığı maye də bura tökülür. Daha bir 9 Arximedə aid şəkildəki cismin havada və mayedəki çəkisi göstərilmişdir. Mayenin sıxlığını hesablayın. Öncə bilirik ki, bayaqçı düstura görə P maye bərabərdir. Mc çıxılsın, F Arximeddir. Buradan F Arximedi tapanda bunların fərqi ilə gedəcəyin 2 tam %73 çıxılsın 2 tam onda 1. 2 tam %73'den 2 tam onda 1 çıxırıq. Burada kalır 2 tam yüzde, daha doğrusu 0 tam %63. Deməli 2 tam %73'den çıxırıq 2 tam onda 1'in. Bu verir 0 tam %63 Newton. Ve Arximed qüvvəsinin düsturu da Romayı ve cisim J'dir. Buradan Romayeni tapsam F Arximed yani 0 tam %63 bölünsün ve cisim J. J'nin yerine 10 ve cisim ise 50 kub santimetredir. 50 vurak 10 üstü mənfi 6. Buradan 2 tane 0 aparıram. 10 üstü mənfi 4 olsun. Yani 63 vurulsun ya da 0'dan 63'ü 10.000'e vuranda 6.300 bölünsün 5. 6.300'ü de 5'e bölende demeli bunu vururuz 10.000'e. Bölürük 5'e. Cevap 1260. Onuncu sual. Uyğunluğu oxları göstərin. Deməli, areometr mayelərin sıxlığını ölçür. Sonra manometr təzyiq ölçür. Manometr mayelərin təzyiqini ölçür. Qazların təzyiqini ölçür. Daha üzr istəyirəm. Bunları areometrdən çəkdim xətləri. Manometr ümumiyyətcə təzyiq ölçür, mayelərin təzyiqini ölçür və qazların təzyiqini ölçür. Atmosfer təzyiqini isə barometrlə ölçürük ya da barometr aneroidlə. 12.
Müsbət üçlü malic C kürəsi izolyator üzərində AB kürələrinə eyni məsafədədir. AC kürəsi arasında kulon qüvvəsi F-dir. C kürəsinə hər iki tərəfindən təsir edən kulon qüvvəsi nəyə bərabərdir? Öncə kulon qüvvəsinin düsturunu yazsaq. F bərabərdir K Q1 Q2 bölü R kvadratı. Məsafə eynidir. C kürəsi müsbətdir. Müsbət isə AC-ni itələyir və A-nın C-yə təsir elədiyi qüvvə F-dir. B C-ni itələyəcək, çünki B-də müsbətdir. B-nin C-yə təsir elədiyi qüvvə isə olacaq 3F. Niyə 3F olur? Çünki F A C-ni tapanda K vurulsun, 2 Q vurulsun, Q bölünsün, Q C deyək, bölünsün R kvadratı. F B C-ni tapanda isə artıq yazacağın K vurulsun, 6 Q vurulsun, Q C bölü R kvadratı. Yəni B-nin yükü 3 dəfə çox olduğuna görə qüvvəsi də 3 dəfə çox olacaq. Və bizdən əvəzləyici qüvvəni istəyir. Çünki deyir klon qüvvəsini, təsirin əvəzləyicini 3F sola, F sağa açsa, F əvəzləyici bunların fərqidir. 2F istiqamət isə sol tərəfədə. 2F və sola A variantı. Qəbula düşə biləcək sualdır. 13-də bəyəndiyim sual tiplərindəndir. Nöqtəvi Q üçün A nöqtəsində yaratdığı elektrik səsinin intensivliyi E-dir, B nöqtəsindən nəyə bərabərdir? Bu yükdən A nöqtəsinə qədər məsafəyə baxırıq, 4 damadır. Yəni Y A bərabərdir, K vurulsun, Q 0 bölək 16. Çünki E bərabərdir, K vurulsun, Q 0 bölünsün, R kvadratıdır. B-yə qədər məsafəni tapanda bunu Pifaqorundan tapacağın bir tərəfi 3, bir tərəfi 4'tür. Ona görə R B bərabərdir, kök altında 9 üstəgəl 16, bu da verir 5. Və Y B-ni tapanda K vurulsun, Q 0 bölünsün, artıq 25'e. Eğer 16 olan Y ise, burada ters aslıdır, belə götürə bilərik. 16 Y ise 25 X'ti. X'i de tapanda 16 Y bölünsün 25. A ben dedim. 9. Şəkildə təsvir edilmiş cisimlərin yerə nəzərən potensial enerjiləri bərabərdir. Potensial enerjinin düsturu bilirik ki, MJH-dır. Onların yerdə olan hündürlüklərin nisbətini tapın. Yəni belə bir şey yaza bilərəm. 3M J vurulsun H1 bərabərdir 2M J vurulsun H2-yə. Çünki kütlələr verilib. Buradan M-ləri ixtisar apardım, J-ləri ixtisar apardım. Alıram 3H1 bərabərdir 2H2 ya da H2 bərabərdir 1,5 H1'e. Və bizdən H1 bölünsün H2 istəyir. Nisbətdə də H1 bölünsün 1,5 H1 cavab olacaq 3'te 2. Yəni H1 bölünsün H2 3'te 2'ye bərabərdir. Bir ucu dayaq üzərində olan çəkisiz çubuqda kütləsi 50 kiloqram olan yük asılmışdır. Çubuq tarazlıqda saxlayan yaydakı elastiklik qüvvəsini hesablayın. Bu çubuğu aşağı çəkən yalnız bunun ağırlıq qüvvəsidir. 50 kiloqram, yəni 500 newton mc ilə qolu 3'dür. Elastiklik qüvvəsi bunu yuxarı çəkir. F elastikliyin qolu isə 6'dır. Ona görə 6 F elastiklik bərabərdir 3 vurulsun 500'e. F elastikliyi tapanda deməli 1500 bölünsün 6'ya. Cavab olur 250. Burada dayağın reaksiya qüvvəsini soruşsaydı, N-i tapanda qüvvələrin fərqini tapardıq. 500 çıxılsın 250, cavab yenə 250 olardı. 7. Sistem tarazlıqdadır. F40 N olarsa M kütləsini hesablayın. Öncə bura baxsam, bu MJ-dir. MJ 2 qola bölünür. Yəni MJ bölü 2 buradadır. MJ bölü 2 burada. Bunun qoluna baxsam 1'di. F'in qoluna baxsam bura tərpənməz blokdur. Bura F'dirsə burada F'dir. F'in qolu isə 4 F'dir. Ona görə MJ bölü 4'dür. MJ bölü 2 vurulsun 1 bərabərdir 4 F'e. 4 buradan bura qədərdir. Buradan MJ bərabərdir 8 F və M bərabərdir 8 vurulsun 40 bölü 10. Cavab olur 32 kilogram. M 32 kilogramdır, 320 newtondur. 320 newton 2 yerə bölünür.
160, 160, 160 da 4'e bölende 40 eder. 22. AB cismi linza qarşısındadır. Hansı şəkildə cismin xəyalı düzgün təsvir edilmişdir? Toplayıcı linzada cisim iki qat fokusdan uzaqdadır. Deməli, bu cismin xəyalı alınacaq iki qat fokusdan foks arasında həqiqi kiçildilmiş tərsinə. Məsələn, belə ola bilməz, bu da ola bilməz. Bu formada olmur. Bu burada cavab olur. İki qat fokusdan foks arasında həqiqi kiçildilmiş və tərsinə. Xəyalın qursaq, bu birinci şüa, ikinci şüa xəyal alınır burada. Üçüncü şu anda göndersek yeni iniş şey olacak. 23 ve demeli bundan sonra bir sual da var. Cisimden bu cisminin linzada alınan həqiqi xəyalı özü boyda xəyalına qədər məsafə 80 santimetre. Cisimden bu cismin linzada alınan həqiqi ve özü boyda xəyalına qədər olan məsafə 80 santimetredir. Yani ne demekti? D üstte gel F beraberdi 80 santimetre. Özü boyda alınıbsa D beraberdi 2F'ti. F de beraberdi 2F'ti. O zaman 4F beraberdi 80'e. F beraberdi 20 santimetre. D'ını tapanda D beraberdi 1 böl F. 1'i bölürem 0 onda 2'ye. Cevap olur 5 dioptriya. Burada önemli olan sualın şartını anlamaktır. Cismin özü boyda, həqiqi özü boyda xəyalı deyilirsə, deməli cisim 2F'de yerleşip xeyalda 2F'de alır. Ve cisimle xeyal arasındaki mesafe 4F'dir. 4F 80 ise F 20 santimetredir. F 20 santimetredir ise yani 0,2 metredir ise optik kuvvet 5 dioptriyadır. Yani. Sonuncu sual. Düzxətli beraber yayınlaşan hərəkətdə sürəti 5'ten 15'e 2 saniye sərf olunursa 20'den 50'ye kadar ne kadar vaxt sərf olunur? Öncə təcili tapanda A bərabərdir. Əslində delta V böl T'dir. Yəni delta V təcil eyni olduğuna görə zamanla düz mütənasibdir. Elə də yaza bilərik. Ya da elə bu formada geçsəm 15 çıxılsın 5 bölünsün 2. Onu 2'ye bölürük. Cavab olur 5. Sonra delta T'ni tapanda 50 çıxılsın 20 bölünsün 2'dir. 30'u 2'ye bölürük. Cavab olur. Bir saniye. Sürətin 20'den 50'ye kadar artırmaq için ne kadar vaxt sərf edib? 20'den 50'ye 30'du. Təcili ise 5'di. Burada 2'ye bölmüşüm. 30 da 5'e bölen de 6 edir. Bunu başka üsulla da eləyə bilərdik. Delta V ile T düz mütənasibdir. Ona göre yaza bilərdik. 10'a 2'di ise deməli 30'a X'di. X de beraber de 6. Düz mütənasib olduğunu hardan bilirik? A beraberdi. Delta V böl T'di. T'ni tapsam delta V bölü A'dı. Təcili eyni isə zaman sürət dəyişməsi ilə düz mütənasib ya da sürət dəyişməsi zamanla düz mütənasibdir. Beləcə demək olar 50 sualdan ibarət olan sınağı yekunlaşdırdım. Yenə də şans imtahanına qədər bu tip və daha fərqli sualları da sizinlə paylaşacağım. Ona görə də daha çoxundan xəbər tutmaq üçün kanalın izləməsində qalın. Abunə olmağı, videoları bəyənməyi unutmayın. Hər birinizə uğurlar, sağ olun. Növbəti videolarda görüşənə qədər.